Hepsine bu şekilde çadırın bir dağısını çekiyor. Baş ayının adında sizlere təqdim edirəm. Ata, evə gəlirəm. Bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla taybatay. Biraz da qaldır göyə divardakı bayrağı. Rəqçi vəstə gətirsin hər təpəli, hər dağı. Sən də biraz möhkəm ol, qurban olun, qəm yemə. Amandır bu xəbəri anama birdən demə. De yığılıb azıcık, əl ayağı cızılıb. Ona görə kuman deyir, uşağı evə yazıb. Ya da de ki, sürüşüb, əzilib, qolu çıxıb. Ya da de ki, darıxıb, bizim üçün darıxıb. O dözməz bu xəbərə kimsə cəhildən desə, ona görə sən özün denə desə. Salam ata, bu da mən görüşmür deyəsəndən. Quzu bala dediğin indi bir dəhlamandır. Cəmaat mərdiyindən hələ çox danışacaq. Eşitdikcə kədərim sevincə qarışacaq. İndi sən son dəfə gəl qucaqlaşaq. Dedirəm, qulaqma pıçılda. Səninlə fəxr edirəm. Əlbida bütün evin yükünü çəkən adam bir oğul tabutuna biri çatmaya.